İçəri şəhər Dövlət Tarix Memarlıq Qoruğunda Şərq İrsallı Beynəlxalq Müasir İncəsənət Sərgisi açılıb. Ekspozisiyanın təşkilində məqsəd dünya mədəni irsinin qorunub saxlanmasının vacibliyini təbliğ etməkdir. Alfons Hugo'nun kuratorluğu ilə təşkil edilən sərgidə Sabina Şıxlinskaya, Əqdəs Bağırzadə, Andreas Lang, Andresa Severo'nun əsərlərini görmək mümkündür. İçəri şəhər ərazisində yerləşən 17-ci əsr memarlıq nümunəsinə aid olan Qasım bəy hamamında Şərq İrsal adlı beynəlxalq müasir incəsənət sərgisi nümayiş olunur. Ekspozisiyada fotoqrafiya, videoart və installasiya janrlarında hazırlanan incəsənət əsərləri sərgilənir. Sərgidə 4 müxtəlif rəssamın Şərq memarlıq üslubunun təsvir olunduğu müxtəlif əsərlər nümayiş etdirilir. Məsələn, bu güşədə müəllif Əqdəs Bağırzadənin Bakının Fantaziya Hamamı əsəri nümayiş etdirilir. Mənim iki layihəm təqdim olunur. Birinci bu Fantaziya Hamamının görüntüləri sərgisi və ikinci Bakının gözəl evləri, onların interyeri, eksteryeri və onların tarixi, kim o binaları tikib, kim orada yaşayıb. Hamamın hər bir güşəsində rəssamların memarlıq incilərinə aid əsərlərini görmək mümkündür. Sərgidə həmçinin qədimliklə müasirliyin sintez olunduğu installasiyalarda nümayiş olunur. Əsərlərin əsas mövzusu şərq mədəniyyəti, memarlıq, abidələri, tarixi, hamamlarla bağlıdır. Biz də mənim hamam adlı əsərimin qarşısındayıq. Bu iki hissəli installasiyadır. İkinci hissəsi digər otaqda nümayiş etdirilir. İnstallasiyanın musiqisi Fərəc Qarayevə məxsusdur. Ekspozisiyada Saadət Sarayı ilə bağlı fotolar və installasiyalar təqdim olunur. Həmçinin bu tarixi binada nikah mərasimlərinin təşkili ənənəsinin bu gün də davam etdirilməsi barədə məlumat verilir. Sərgi dekabrın 1-nə dək davam edəcək. Gülnar Sacıyeva, Zaur Bayramov, Mədəniyyət Xəbərləri.